Eşkim okunmayan nəğməsə, nəğməsə Ömrüm yazılmayan kəlməsə Yarımı çağırsam Gəlməsə, gəlməsə Deməyin sevgisiz yaşadı Yarımı çağırsam Gəlməsə Salam əziz dostlar, şəxsi əşyalar verilişi efirdədir. Bugün mənim qonağım insanlar tərəfindən sevgi və rəğbət qazanmış görkəmli şair Əlsəmid Kürdür. Xoş gördük Əlsəmid müəllim. Sağ olun. Biz çox gözəl bir məkandayıq, Obraz kafe. Burada bir gözəl bir atmosfer var. Sanki bu dahi insanların fonunda Üzeyir Hacıbəyov, Qara Qarayev, Rəşid Behbudov və s. Məncə söhbətlər də maraqlı olmalıdır. Yəqin ki. Yəqin ki. Əlsəmid Kür özünə məxsus bir şairdir. Onun həyatı rəngarəng olub, çox məqamlarla zəngindir. Əlsəmid, mən bilmirəm, o məqamlara biz toxuna bilərik, toxuna bilmərik, amma elə bir şair həyatı yaşayıb ki, çox adam heç bir şair əslində elə bir həyat yaşamır. Bunu indi onun ədəbi camiyyədə dostları bilir. Ancaq mənim ilk sualım, Əlsəmid müəllimə ilk sualım bu olacaq ki, ilk şəxsi əşyanız yadınıza gəlirmi? O nə olub? Yəqin ki, oyuncaq olmayıb. Uşaq oyuncağı olmayıb. Yəqin ki, uşaq oyuncağı olmayıb. Yadıma gəlmir iş. Sözlü qüvvət, Cahangir Novruzov, bizim görkəmli sənətkar, yaxşı bir cavab dedi. Dedi ki, hamının ilk əşyası əmzik olub. Ola bilər o deyib onu, amma uşaq beynində o ilk əşya o anda soruşmaq lazımdır. O anda o cavab verə bilmir axı. İlk əşyası. Onun ilk əşya deyəndə uşağın ilk toxunduğu ana döş. Onun toxunduğu ana, yəqin ki odur. Nə maraqlı cavab edərsən? Qəfil gəldi beynimə. Ona oyuncaq kimi baxıb, əmzik də şeyə oxşayır axı. Yəqin ki, o qəribə şeydir. Yaddaşında uşağın sonradan bəlkə də əmzik ola bilər. Ona bənzədiyorsun ya. Ola bilər, yəqin ki. İndi gəldi, heç bir intervyumda bunu deməmişdim, yəqin ki. Şairlərə bir yanaşma. İndi bu saat özümüzdə duruq, ekstas vəziyyətindəyik. Nə sual verəcəksən? Əslində Ola bilər ki, elə sual olsun ki, mən ona elə bir şeirimlə cavab verim. O da ola bilər. Ola bilər də. Ümumiyyətlə, bu verilişdə şeirlər bol olmalıdır. Olar. Əgər şair gəlibsə, mən ikinci sualım valideynlərlə bağlıdır. Yəni, siz uşaqlıqda necə bir valideynlərlə böyümüsünüz, necə bir ailə olub? Onların, belə deyək, hansı sahədə çalışmış insanlar olub valideynləriniz? Bir intervyumda mən onu vermişdim. Mən görürsəm, adım bizim görüşümüzlə gəlib hansı günə düşür, Qurban bayramına. Bu da təsadüf deyil. Bəli. Təsadüf deyil. Müəllim ailəsində doğulmuş bir adam. Atam da Cəfər Mehdi, intervyumda vermişdim. Atam Cəfər Mehdi də, yəni müəllim olub, həm də Salyanda tanınmış bir müəllimdir. Bayaq bizimlə bayırda görüşən adamlar da hamısı görüb çox. Yazıçılar İttifaqının yazıçıları da atamı çoxu görüblər. Və çoxları da bizdə olublar. Yəni ki, demək olar ki, hamısı, əksəriyyəti. Anam da müəllim, laborant olub, orada işləyib. Yəni, iki bacım müəllimədir, olub, vəfat ediblər kimi. Yəni, müəllim ailəsi, Cəfər müəllimin oğlu. Əvvəl də mən Cəfəroğlu gelmişəm. Cəfəroğlu gelmişəm. Əlsəm bir mahnı da var o vaxtı.
Elza İbrahimov bəstə elədiyi Sevilmək Gözəldir. Əzəmət Cəfəroğlu sözləri var. Eşkim okunmayan nəğməsə, nəğməsə. Ömrüm yazılmayan kəlməsə. Yarımı çağırsam, gəlməsə, gəlməsə. Deməyin sevgisiz yaşadı. Yarımı çağırsam, gəlməsə. Deməyin sevgisiz yaşadı. Maraqlıdır. Əvvəl Hələ onda kür təxəssüsü yox. yox, kürü sonra veriblər mənə. Əslən həyatınız çox belə deyə də verilişin əvvəlində dedik. Ziqzaqlı. Ziqzaqlı olub. Belə deyək. Bəli. Yəni 70 yaşa kimi həyatın bu mərhələlərindən keçməyə, orada həbsxana həyatı da olub. Bəli. Ruhi əsəb dispanserində olub və 70 yaşa kimi belə gəlib sağlam çıxmaq da böyük bir işdir. Keçən dəfə bir şərifin verişini bir dost mənə deyir ki, adam var taleyini özü yazır. Hə. Mən haqda deyilən sözdür. Mən özüm haqda deməmişəm taleyini. Ki, adam var ki, şairimiz var ki, yegana şair ki, taleyini özü yazıb, öz taleyini. Yəni, o da qismət. Heyfslənmirəm. Mən çox maraqlı, ziqzaqlı, çox gözəl. Burada çoxunun şəkli olan, mən Arif Merikovla çörək yemiş adam. Arif Merikov mənə kitabımda söz demiş adam. Kədərli simfoniya deyib, Əzhəmşirin poeziyası kədərli simfoniyadır. Yəni, Arif Merikov boyda bir dahi. Həm də elə ad çəkdiniz, mən yadıma düşmüşkən də deyim, biz bəzən söhbətlərimizdə Səttar Bəhluzadədən danışırdıq. Siz onunla çox görüşmüsünüz, bir yerdə çörək də yemişsiniz. Sizə nəsə... Səttar Bəhluzadənin də olub, görüş olub, daha doğrusu mənim onunla görüşüm. Çox tanıdığımız əksər adamları. Bizə deyirsiniz ki, o Fuadın kafesindən yuxarıda orada otururdu həmişə. Fərhad kafesində də olub. Ən çox mən onu görmüş və hətta görüşmüşəm sözündə deyə bilərəm 71-ci ildə. İlk dəfə görüşmüşdünüz yoxsa? İlk dəfə Səttar Bəhluzadəni orada görmüşəm, deyim harada. Vətən Kino Teatrının Misal bölümündə yer var. Vətən deyirəm, Azərbaycan Kino Teatrının bölümündə kafeyə gedirik biz. Bəli. O çayçaya gəlirdi o. O çayçaya mən onun sağlığı belə oturub görmüşəm. Necə adam idi? Səttar Bəhluzadəni. Təzadlı. Heç bir təzadədə orada. Açıq, gözəl bir insan mənim təəssüratımda və sonra da mənim dostlarım altında kitablar yazıb. Onun haqqında yazı yazırlar da. Bəli. Ziyadxan Əliyev. Ruhu şad olsun. Ruhu şad olsun. Maraqlı, o vaxtda deyib də, barmaqların əncisi yarpağına oxşayan. Belə mənim sözlərim deyir, yazsılar. Maraqlı bir insan olub. Yəni bir neçə görüşləriniz olub? Bir şey, belə təmas bir yerdə çay içmişik. 70-ci illər. 71-ci il. Oktyabrın ayı. Uzun bir zaman keçir. Əslən, siz kənardan ola bilsin ki, biraz qəzəbli, ola bilər bir balaca qəddar görünüşdə görünə bilərsiniz. Amma əslində sizin çox yuxa qəlbiniz var, kövrək qəlbiniz var və bir dəfə biz Targovda deyəsən gələndə qarşımıza bir ağacı gördük, qarşımızda bir ağac gördük və siz qəfil Mövlud ağacı şeirini dediniz. Və o deyəndən sonra da şeir bitməmiş hönkürtü oldu. Mən düşünürəm ki, bu hər adamda bu baş verə bilməz. O adam ruh adamı olmalıdır və onun ürəyinin yuxa tərəfi olmalıdır ki, yəni Mövlud Allah rəhmət eləsin, gənc şair idi, yazar idi. Bizdə işləmişdi, ölümündən intihar eləməmişdən qabaq dostlardan soruşub ki, ürəyim Əzhəmidi istəyir. Yəni, mən Şərifin verişində dedim və onlar da çəkdilər. Bizdə işləyib, özü də yoldaşı da bizdə işləyib. Ölümündən 200 gün qabaq, 2 gün qabaq ürəyim məni istəyir, ürəyim Əzhəmidi istəyir. Yəqin ki, mən o daşındırardım, hiss edərdim.
Çıxıb onun 2 gün qabaq ürəyim əzəmlisi Zahid Sarkar mən götürüb gəl, səni soruşur. Çıxdı o həmzəli İlyas'a çörək idi. Çörək idi, hətta içdik. Orada mənə desəydi 2 gündən sonra intihar edildi. Orada mən səbəbini desəydi mən onu. Heç hiss olmadı da yəni. Olunmamışdı, yox. Sonra mən o vaxtda şeir yazdım. Yəni şeiri demək istəyirəm orada. Deyil. Mövlud ağacı şeiri. Mövludun intihar xəbərinə 1000 şeir yazıldı. 1001-cini yazmadım. 1001 gecə nağlı asmadım. Adına bir ağac əkdim həyətimdə. Onda gördük, gecələr qanadına vurub uçur ucalığa. Gündüzlər qonur yerə, onu da gördük. Günlərin birində qanadları qırıldı, yandı, qurudu. İntihar etdi Mövlud ağacı. İllər yaman tez keçdi. Əksimiz şəhid gözlərində dünyadan köçdü. Bir Mövlud gecəsində köklü köməzli Yasəmən ağacını bağından çıxarıb bağıma gətirdi Aydınlı xanlı. Bu da Yasəmən ağacı Mövlud yaşında. Buraların havası yaman, soyuğu Sibir, istisi Yəmən. Ya sən, ya mən, fərqi yox. Sən güllər şahzadəsən Yasəmən. Ətrindən, hənründən bu ağac dirilər. Hökmündən bu ağac çiçəkləyər bağımda, bağrımda Mövlud ağacı Yasəmən. Çox gözəl şeydir. Çox sağ olun. Özdə mən elə bir ağzınızı demişdim, o gəlmişdi. Əsəd müəllim, siz bəlkə də onunla görüşsəydiniz, əminəm ki, o fikrindən daşınadır və çünki siz həyatda elə şeylər yaşamısınız ki, bəlkə 100 dəfə adam intihar etmək istəyərdiniz. Amma o mərhələdən keçmək lazımdır və siz... O zəif olub da. İradə zəifliyi. İradə zəifliyi. Mən möhkəm adam özü haqqında deməz, mən çox möhkəm. Çox möhkəm adamsınız. O şeylərə dözmək adamdır. Mən keçdiyim yoldan bir də adam keçə bilməyəcək. Mümkün deyil. Dərhal qaydarlar gedir. Qaydar yox, ağlaya o əmzik olan yerə qaçarlar. Kövrək məqamlar deyəndə yadıma Ənvər Həsənov düşür. Çünki Ənvər Həsənovun biz birgə iştirak elədik, onun kitab təqdimatındadır. Siz onun dəfnində də oldunuz və orada bir... Qəribə şeydir. Öz onun 40-ı gəlib düz mənim oğlumun toyuna düşdü. Sən də oradan durub gəlmişdin, qurbanım sənə. Ona görə o şəkli verirəm sənə. Çox, bəli. Ona görə o şəkli gətirdim sənə. Məndə 1000 dənə şey var idi gətirməyə. O şəklin xüsusi anlamı var. Anlamı var o şəklin. Çox qəribə bir şeydir. Qəribə bir şeydir. Orada işlətdiyiniz ifadə ki, onlar həmişə bir-birini səmimi seviblər və çox yaxşı cütlük olub. Və indi də kitabda da vermişəm onu. Birazdan o dəfn olunacaq, sevdiyi bir insanın yanında dəfn olunacaq. Qəbirləri qoşa qarısın. Qəbirləri qoşa qarısın. Mənim şeirim var da, elə bir şeirim var. Bəli, buna tuş oldu orada. Qəbirləri qoşa qarısın, bunların? Ömürdə avariya düşdü, öldü, Ömrət bacı. Ondan sonra belə Ənvər müəllim sarsıntı keçirtdi və elə həyatı... Möhkəm sarsıntı və o həmən onu intihara apardı da. Bəli. Ənvər Həsənov əslində intihar elədi. İntihar təkcə kəndirlə gedmir ki, kəndir, tonqalla gedmir. Mən yazım Xəzər jurnalında o vaxt. İntiharın 1000 cür, milyon cür növü var və şizofreniyanın nə qədər növü varsa, intiharın da o qədər növləri var. Bizim bilmədiyimiz intihar növləri ola bilər. Bəli. Biz deyirəmmi? Təbii ki, razıyam. Bizim bilmədiyimiz intihar növləri ola bilər. İnsan özü bilmədən ora gedər, deyərlər ki, sonra bu intihardır. Ona görə də ruhu şad olsun deyək. Ruhu şad olsun. Və bu kitablar təbii ki var. Əsəd müəllim hər iki kitabı oxuyub ki, xatirələri və onun o kitabı yazdığına görə mən sənə zəmanət vermişəm, yazı var ki, bana. Bəli. Özdə mən demişdim, heç kəsə artıq zəmanət verməyəcəm. Mən 89 adama uğurlu yol yazmışam. Saat 5-i katib işləyir. Bir də mənəm. Yox, çox sağ ol, Əsəd müəllim. Və şeirlər
deyəndə mən elə fikirləşirəm ki, Əl-Səmid Kürgün yaradıcılığında ən gözəl və ən təsirli şeir mən səni eşidirəm qızım, alo, mən səni görürəm qızım, atam məni eşidirsən. Mən istəyirəm bu şeiri deyək Əzəz mənə. O şeiri oxuyacağam. Bəli. Ukraynada Aha. bizim bir kitab çıxdı. Mən təsadüfən o kitabı da gətirmişəm. Burada Azərbaycan poeziyasının deməli Hüseyn Arif Nəbi Xəzridən tutmuş Azərbaycan Dövlət Tərcümə Mərkəzinin bir Leyla Əliyevəyə qədər bizim nə qədər şairimiz var. Burada baxarsan da. Hərədən 5-6 şeir. Bu pandemiya dövründə çıxıb bu kitab. Pandemiya dövründə çıxıb. Bu kitabın adını onlar özləri təşkil ediblər də. Sən inandırırsan ki, bu kitabda mənim 6 dənə şeirim çap olunub. 6 dənə şeirim. Nə gözəl. 6 dənə şeirim, hərədən 5-6 şeir gedib də. 6 şeirim, biri də Alo mən səni görürəmdir. Və onların mən sonradan orada görüşdə gedib deyiblər ki, bizim bir şairimizin kitabı onun şeirinin adı ilə vermişsiniz. Oradan xəbər gəldi ki, kitab təsdiq olunub. Dövlət səviyyəsində çıxmış kitabdır da, burada var. Və kitabın adını mənim şeirimin adı ilə qoydular. Və o şeirlərin mən 6-sının 3-ünü Lukyanovka türməsində yazmışam. Görüşdə də orada qeydilər ki. Neçənci ildə? Bu Həbsxanada yatdınız. 85-ci ildə İsmert Prihodit Kakilbov, ölüm də sevgi kimi gəlir. Küləklə göndərilən məktub. Kitabın adını mənim şeirimin adı ilə qoyublar. Başqa sanadını da mündərəcata baxarsan və 4 şeirimi də Alo mən səni görürəm Xarkovda olanda orada yazdığım şeirlərdir. Ukrayna dilində çap olunur bu kitab. Və kitabın adını qoyublar Yaşar müəllim girdi içəri ki, xəbər eləyib, yəni başqa var da, 60... Mündəricatda hamısı var. Mündəricatda var, Hüseyin Arifdən tutmuş olmuyor. Gəldi ki, Əl-Səmidin naxışı var, kitabın adını qoyurlar, onun şeirinin adıyla. Mən də qəfədəndən çox yazı oturmuşduq, orada məktubla göndərmişim. Deyim, Əl-Səmidin naxışı yoxdur, Əl-Səmidin taleyi var. Əl yazmasını gətirdim, Afa xanıma göstərdim. Anar müəllimin mənə Xarkova göndərdiyi məktubu, Xəlilzanın mənə göndərdiyi məktubları gətirdim. Hamısını əl yazmasına, tualet kağızında yazdığım əl yazmalarımı gətirdim, göstərdim bura ki, bu orada yazılıb. Şeirin taleyi olur, şairin taleyi olur, o mənim taleyimdir. Fikrini başa düşdün. Hətta kağız tapmamışsınız, oraya yazmışsınız. Yox, lüst, kağız yox, olmuyor. Necə ki, Aqil Abbas Dolunu yazanda Safitskaya yazdı. Ola bilər. Aqil Abbasın neyinə görə ola bilər. Yəni kitabın adını və orada da gedib bilirlər ki, bizim bir şairimizin şeirləri indi o yazıq Ukrayna. Siz inanırsınız ki, televizorda yerləri göstərən, mən onların hamısının yerini görür, tanıyır. Yerlərini görürəm, bomba düşdüyü yeri görürəm. İstəyən Sumaya atmışlar, Qaganski Roşat deyirlər oralarda. Ora, bombalanıb, düz ora. Yəni, Sumskoy küçəsi, Spartakın qabağı Xarkovda. Düz Spartakın qabağında Sumskoya, Spartak qastinsası ilə. Düz oranı, balaca çay var orada. Mən orada Ruslovla olan vaxtlarında. Yəni, şeirin taleyi olur. Və o uşağın nadir oğlan yoxdur, nadir yazsın. O da dedi, Əl-Səmid bir taleyini özü yazır. Belədir. Alo, mən səni görürəm. O şeirdə böyle. Ya bayşu tibi, bayta. Yaxşı da tərcümədir. Rus dilində də yaxşı alınmıyor, o qədər alınmıyor. Ukrayna dili elə şirin alınıb, bayta, ya bayşu tibi. Sizi qane eləyir. Məni qane eləyəcək, mən biraz Ukrayna dilini əskərliyim orada olduğuna görə yuxarı mərtəbədən bir şeiri deyəcəm də. Sən sözü yerə salıb. Yuxarı mərtəbədən gələn manı, ürəyimi göynədən vaxtda
əllərim qoynunda uzanmışam çarpayda. Tavandan, divarlardan kədərli üzlər, dilxor maskalar asılır səni düşündükcə qızım. Hər oxunan nəğmə bir doğma anı yada salar. Hər tanış səs bir doğma üzü canlandırar gözlərimizdə. Telefon zəngi, alo, başı ilə danışın. Alo, alo qızım sənsənmi? Alo, 2400 kilometrlik həsrətin içindən qatar keçdi deyəsən. Bir zahı bulud silkələdi telefon xətlərini. 100 saniyəlik sükutun arasına sığdı bir insan ömrü. Alo, alo. Üzün yadımdan çıxır, ilğım axır dalğa-dalğa. Yaddaşımın dörd olmuş gözümdən. Yuxu da yalanmış, foto şəkil də yalan. Alo, alo, ata məni eşidirsən? Alo, mən səni görürəm qızım. Bu şeirin özünə 20 də şeir yazılıb, əzəmiş görə. Yəni bu şeir Çox təsirlidir və xüsusən də qız övladı olan atalar üçün bu şeir o qədər tutur. Övlad atasında belə. Məsələn, mənim maraqlıdır, siz bunu hansı ovqatda yazmısınız? Ovqatı vermişəm də, əllər uzanmışam çarpayda, kədərli üzrə. Yox, bu dünyasını dəyişən qızınıza aid deyil. Yox, o dünya, o mələk ömründə dünyadan götürülür. Ruh şad olsun qızınız. Amma Ona bu qızınızla çox hər halda yəqin ki, uzaq bir məsafəniz olur. Çünki burada o darıxmaq, ayrılıqlar, müəyyən şeylər hiss olunur. Ağır bir şey. Mən ona görə də zigzaqlı. Zigzaqlı. Oldu toxunmayalım məsələlərə və mən Nə toxunur da bir hər şey olsa xoşbəxt. Oradan da bir nəvəm var. Əslində 70 illik yubileyiniz qeyd olundu ötən il və bu geriyə baxanda hansı yaş dövrü üçün darıxırsınız? Mən geriyə baxanda o zigzaqlı ömürdən heç bir şey atmazdım. Hamısını təzədən yaşamaq istəyirdim. Və onu heç kəsə, nə balalarıma, nə dostlarıma, nə əzizlərimə arzu eləmirəm. O mənim taleyimdir. Mən əzizlərimə də o ömrü rəva bilmirəm. O mənim ömrümdür. Mən o ömrlə, o ömrü mən yaşamışam da, mən onu təzədən yaşamaq istərdim. Heç bir təzədən o ömrü. Mən çox maraqlı, zigzaqlı, çox maraqlı bir ömür yaşamışam. Hər oğlunun işi deyir. Bunu yazırsınız memuarlar şəklində. Mütləq. Şey də bugün yazacağım. Bu da bir ömrə yazılır. Yox, qısa yazılır da, memuardır, qısa. Neyse mən o şəkli seçdim, götürdüm. Sən əziz adamların düzü səndən stoldan bir tərəfə oturmuşdur. Bəli. Onu təbii ki, sonda təqdim edəcək. Onu istədim səndə də bir də olsun. Üzünü disk attırdım burada. Əslində, bilirsiniz ki, Sovet kinematografiyasını mən çox sevirəm, siz də. Mən onu bilirəm və təbii ki, Mən bu kişinin özü ilə də yiyib içmişəm. Tarkovski. Tarkovskinin atası Arseniy Tarkovski. Görüşmüsünüz. Bəli. Biraz danışaq da o vaxtı. Necə olub bu görüş başı tutdu? Çediyeldə özü itlə gəlmişdi. Yanında it gəzdirirdi. Moşlu şairdi, ayrı belə şair deyil. Mən onu cəhd elədim bir şeirini tərcümə eləməyə. Dil faktoru forma vermədi. Bunların Zurdan şeyin Arbatski uşaqları. Arbat uşaqları. Bunlar dilin başına yaxşı mənada oyun gətiriblər. Rus dilinin başına. Çevirmək çətin məsələdir. Bəli. Nə kimi xatirəniz var Tarkovski ilə bağlı? Oğuldan sağ. Bir oldu. Bu çox maraqlı bir insan olur da. Filmləri də çox maraqlıdır. Mən Moskvada Stalker'ə baxmışam. Stalker'ə orada baxmısınız? Orada baxmışam. Sonra gəlib burada Dom Kino'da baxmışam. Moskvada baxmışam. Mən bir yer musiqiden başım vuranda bəstəkar dedim burada da olurlar, götürürlər bir şey. Əslində, filmə baxanda dərhal nəsə anladınız, yoxsa o belə filmlər ki, bir dəfə, iki dəfə
3 dəfə baxdım. 6-7 dəfə baxmışam o. Hər dəfə nəsə bir detal var. Hər yox, indi də baxsın nəsə tapacaqsan orada. Orada çox maraqlı film. Fəlsəfə vardı. Filosof, rejissor və atasının şeirlərini də filmə daxil eləmişdi. Şeirlərin də. Güzgü filmində. Güzgüdə də var. Sonra orada bir yer var, o qayırma. Əslində onlar getmirlər oraya. O sahəyə. Hə. Ora təmizlənmək kimi bir yer idi də. Katarsis. Buna deyirlər katarsis. İnsan içərdən təmizlənir. Başa düşdün? Onlar da ehtiyat edirlər. O Sovet dövrüdür. Özü bilirlər bu Tarkovskinin nəsə fırladacaq. Fırlıq işləri var. Yəni bu belə qəfil gördüm. Ramiz Həsənoğlu, bizim Görkəmiz. Aydın Talıca. Yəqin ki, yaxşı kitab məndə yoxdur. Çox maraqlıdır. Hal-hazırda oxuyuram. Aydın Talıca'da Onun tamaşalarını araşdırıb və təhlil edib. Araşdırandır. Bəli. Əslən, Tarkovski və atası ilə görüş neçənci ilə təsadüf edir? Mən dəqiq günləri də şeylə bilirəm. Bilirsiniz? Moskva qış vaxtı şeydə. Mən onunla da görüşmüşəm. Yevtushenko ilə də görüşmüşəm. Yevgeni Yevtushenko, görkəmli Sovet şairi. Onunla həmən illərdə. Yevtushenko'nun Əfqan qarşı, sonra o vaxt 84-cü ildə üzv olanda, mən artıq onun Əfqan qarışqasını müsəlman qarışqalar daraşıb üz gözünə, çox çətindir sürünmək, kimdir gələn qarışa, ölənin qulağına pısıldayır qarışqa. Sən bilmirsən, arada canını tapşırırsan, təkcə bilirsən, bunun yaxınlıqdadır İran. Əlindəki silahla niyə gəlmişdin bura? Sən hara, İslam hara? Nə verəcəkdin bizə yadların ölkəsinə? Özünüzdə durublar Xalbasan ölkəsinə. Belə bir şeyi sabırım ki, Yevtushenko'nun özünə dedim ki, вам стихи прочитаю. Скажите, Afqanski Muraviy demədim, dedim ki, Rus oğlu üzü qoyuluşub Əfqan çölünə, müsəlman qarışqaları daraşıb üz gözünə. Gör kimlər oturmuşsunuz. Bəs bildiyim qədərilə Valentin Qaft, görkəmli həm aktyor, həm şair. Onunla görüşünüz oldu. Onlarla hamısıyla. Onlar qoyub fikrimi deyim. Buyurun. Mən incəsənət üçün onlarla görüşmüşəm. Və hətta onları müşahidə eləmişəm. Fikrimi Mən İncəsənət İnstitutunun Teatrşünaslıq fakültəsini tutarmışam. Həm də o dövrdə öyrənilməyi görən hamısı edirdi. Hamıya komsomolda işləyirdim. Gələn qonaqları da Moskva Süzamini verir filmini Tabakovdan tutmuş Batalova qədər hamısı gəlirlər bura. Onlar qalanda harada qalırlar? Kastinsada, Inturisdə. Şəhər yevəyinin zavtırkın yadını kimi müşahidə eləməli. Yəqin İnstitutun Komitə Komsomolundan həmkarlar ittifaqı. Timursun müəllimi idi, Aslan müəllimi idi onda. Sonra da Timursun müəllimi oldu. Aslan müəllim vaxtıdır. 76-da girmişik, 77, 78-ci il. Bunlar hamısı Yevstegineyev, hamısı bizə gəlirdilər də. Hamısının yanında nə olurdu? Reklamı. Görüş olurdu. Görüşdən sonra hara gedirdik? Qasinsə müraciət eləməli. Kim eləyirdi? İnstitut Ərsəmi tükür, aparır onları. Şəhər zavtırkından axşam olaraq. Görüşlərdən sonra da avtoqraf verirlər. Onlar da gətirirdi, cəsarət üzrə. Yəni bu mənə kömək edib, onlarla ünsiyyətdə olmaq. Mən bütün o vaxt... Görkəm Yevstigneevdə hətta. Yevstigneyev mən ən çox sevdiğim, Leonovla. Yevgeni Leonov. Leonov. Bizdə institutda görüş olub onlarla. Görüşdən sonra hara aparırsan? Qasinsiyə. Qasinsiyə kim aparır? Ulan kəs. Fikrin başı... O mənə Allah'ın verdiyi çudalardır. Möcüzədir, həqiqətən bu insanlarla görüşmək, onlar da əl çatan insanlar deyil. Əl çatan deyil, onlar qaftiyarı çox sadə insanlardır. Biz sadəliyi elə adamlardan öyrənmişik. Biz sadəliyi kimdən öyrənmişik? Xəlrizə Ulutürkdən. Bizim Fikrin başa düşdün, insanlığı, dostluğu, yoldaşlıq eləməyi. Taleydi. Hətta Borislav Brandukov, məşhur aktyor idi. Onunla, Brandukovla şeydə görmüşdüm. Ukraynada o danışdım da, Rus şeyində qonağıydım, orada hamısıyla. Ona 84-cü ildə. Sovet kinosunun deməli belə bir deviz var idi ki, Charlie Chaplin'dən sonra birincidir. Çox ünlü oldu adam idi, çox
epizodlar kralı deyək həm də. Kravlov boyda aktyorla mən yiyibçimişəm. Kravlov. Çoxsunda da şəklim var ha. Qəribədir, çoxsuyla da şəklim var. Evdədir. Şəklim var da çoxsuyla. Bəli. Ümumi şəkillərdə, yəni şəkillərim var. Kravlov var, Kravlov. Kravlyovun yəqin ki, Afonya'ya baxmısınız. Afoniya, nə Afonyasına, nə onun... İvan Vasilyeviç peşəsində yaşayır. Ara hamısını, Kravlov, filmində onun obrazına bax. Baharman Güldan. Yox, orada getmir o. Yestigneyerin hansı filmi daha çox xoşunuza gəlir? Hamısı. Lap axırıncısını deyim, İtalyanların şeydir, yaradı bir. İtalyanlar Rusiyada qeyri-adi səhifləşdir. Amma ondan əvvəl də Hamısına baxmışam. Qadrada bir iş axşamı var. Nə o? Gecə əyləncəsi var ya, o qıza zəng vurur gecə. Leonov, ablar. Leonov, çox yoxdur. Leonov, Yevgen Leonov. Bir neçə dəfə başı dolub, bilirəm. Bilirəm, görüşə gəlince bizdə görüşlərdə Allahın verdiyi şey. Onlarla görüşləri yazmamısınız? Yox, o vaxt gündəlik yazmırdım. Amma xatirəmdə hamısı qalıb, necə hamısı. Təptəzə olmuş. Ən çox sevdiyiniz Sovet filmi var? Bilirsən, ən çox sevdiyin Sovet filmi deyəndə, mənim dəfələrlə baxdığım, sən deyərəm, sən inanmazsan, mən boş vaxtım olanda müəyyən filmlər var ki, aktyor ansamblına baxıram, bir dəfə rejissor işinə baxıram. Mən filmə bir şey belə baxmıram ki, veya o xanımla söz dedim, ürəkdən dedim ona, xarizma, ürəkdən dedim, onun bir şey, Vəfanın bir rolu genialdir o. Onda ən sevdiyiniz film deyək, Azərbaycan filmi. Belə ad qoymayalım, ən çox Azərbaycan filmləri var. Yəni, bax, ona deyək ki, daha çox baxarsınız da. Məsələn, bu yaxında Uzaq Sahillərdə verirlər də film. Filmin ssenarisi Uzaq Sahillərdənin 7 oğul istərəmin, bir də Leyli Məcnun, Ənvər Məmmədxanın ssenarilərini mən oxumuşam. Ssenarini oxumuşam, sonra filmə baxmışam. Ssenarini oxumuşam. Əgər istəsən, Qobustan jurnalında şey çap olunub. Ssenarisi 7 oğul istərəmin. İdo necə, ssenari necə yazılar, o cürdə yazılıb. Bizim Mövlud Süleymanın, mənim əziz dostum, qardaşımın Bəxt Üzüyü filminin o vaxt mən kinosunda işləyirdim. Bəli, bəli. Səhvə atılır. Çünki o rejissor işini, ssenari işini bilmir daxil. Film başa düşdü. Yəni, Qasaq Nəbini yazında Süleyman Rüstəm. Süleyman Rüstəm ssenaristdir. Adı gedib orada. Təbii ki, ssenari başqa məsələdir. Ssenari tamamilə sənətdir. Sənətdir. Biz filmlərin adı ilə deyində, Leyli Məcnununu çəkə bilməyimlər. Leyli Məcnun ssenarisi bir səndən gözəl ssenaridir. Mən bu məqamda bir dənə üzr istəyim, Seyran Səxavətin zəng vurur. Seyran mənim, hər vaxtınız xeyir olsun, sizi çəkilişdən salamlayırıq, çəkiliş gedir və iki dostlarınız var. Az öncə Aqil Abbas getdi və indi də Əlisəmir Kür gəlib. Öpürük. O da sizə salam deyir. Səsinizi eşidirik. Çok şükür. Ne diyeyim? Sizi eşidirik, buyurun. Ben sana bir şey diyeyim de onu sen paylaştın ama Erdoğan benim şeyim okumuş. Mütləq, mütləq, Seyran mənim. Sağ ol. Üzr istəyirəm. Seyran Səxavəti salamlayırıq. O da sizə salam deyir, hamıya. Fikrimiz Sovet filmi, bizim filmlərdən getdi. Sakit don. Tixi don. Bəli. Məsələn, birinci versiyasında, bax, 3 seriyadır, sonra 3-4 dəfə də çəkiblər. Mən üçün onun birinci seriyasına, birinci dəfə çəkilmək filmi dəhşətli dərəcədə, orada yerlər, o qədər obrazlar, xarakterlər. Şoloxovun əsəridir. Şoloxovun əsəri. Sonra onlar üzrsən bir yerdə Şukşinlə də film çəkdilər. Şoloxov. Ola bilər çək var. Mən o filmə dəfələrlə
boş vaxtımda onu açıb baxıram. Sakit Don filminə. Sakit Don. Özü o versiyasına da baxıram, bu biri versiyasına da baxıram. Başa düşdün? Birinci şeyini çəkdiyi O laf köhnədir də, köhnədir. 57-ci il. Bəli. Onu daha çox bəyənirsiniz. Bilirsən o tutuzdurub. Ondan sonra rejissor şeyi, hay qaçırsan o obrazlardan çıxa bilmirsən axı. O aktyorlar gərək baxmayalar, girələr o obraza. Belə şeylər var. Və sən bir söz deyim. Mr. Streç İzmirlicanın deyilir o heç. Kölgələr günorta yaxın yox, açılır. Bəli, çox gözəl filmdir o da. Mən onu dəfəli, obrazlar, nə qədər obraz var orada. Və obrazların əvvəli, başı, ayağı, axırda nə olur? Obrazlar qalereyası var orada. Mən dəfələrlə o filmlərə baxıram. Bir filmdə var, Nikulin çəkilir. O vaxtlar ağaclar böyük idi, belə bir... Ola bilər. Ona mən Nikulinin başqa bir filminə baxıram. Orada Şükşin də var, Nikulin də çəkilib. Bella Ahmadulina da çəkilib, şairə. Brandikovla rəqs eləmişsiniz deyəsən. Mütləq. Mütləq. Brandikovla. Necə rəqs edirdiniz? Maraqlıydı. Maraqlıdır. Onlar çox maraq. Onlara gərək yaxınlaşmayasan. Onlara seyr edəsən. Uzaqdan baxasan. Və çox sadə olurlar. Çox sadə olur. Çox sadə. Bəli. Çünki onlar sadə olurlar. Bir dəfə biz Fikret... Bizdə də məsələn Yusuf Vəliyev, mən Yusuf Vəliyevi aktyor kimi də çox sevmişəm və bütün aktyor sastavı ilə arkalarında həm yazmışam Hamlet Xanzadə haqqında. Yusuf Vəliyev. Yusuf Vəliyev. Yusuf Vəliyev burada ən çox utandı. Buradan çıxır bu. Köynə Şirvanın böyründə o qədər, bir dəfə yox ya, o qədər İslam İbrahimovna. Çörək yemisiniz. Həm müəllim olub da. İslam İbrahimova, Martini'ni tərcümə edən. Bəli. Yusuf Vəliyev necə xarakter? Böyük. Mən intervlərində etmişəm də, ən çox sevdiyim aktör o. Ən çox sevdiyiniz aktör Yusuf Vəliyev. Bir nəfəri desək, Yusuf Vəliyev. O içində o bir aktörlərimiz də var ya. Təbii ki, bir nəfər desək. Bir nəfər, yəni orada bir də öz oğlum. Qorqud demişəm. Qorqud Cəfər, bilənlər bilir, bilməyənlər üçün deyirik ki, Ərsəmi Külün övladıdır və biz onu müxtəlif filmlərdə də görmüşük, seriallarda da görmüşük. Hal-hazırda Türkiyədə fəaliyyət göstərir, yaşayır və yeni ailə həyatı qurub, can sağlığı dilirik. Ancaq. Və onun toy məclisi də çox maraqlı keçdi ki, orada bütün kalifeylər oradaydı o. Hələ mən çoxsuna deməmişdim. Bilirəm, adam sayımda çox olacaqdı, amma hər halda çox tanınmış simalar oradaydı. Sağ olsunlar. Mən orada da dediyim, Bəli. dünyada ən böyük şey, ən böyük. Sən o ələ gəlməmişdin onda. Bəli, bəli. Mən gördüm ki, artıq hamı oturur. Mən tamam başqa sağlıq hazırlamışdım ki, atası kimi də demək. Dedim ki, qəfildən gördüm ki, dünyada ən böyük şey dəyər verməkdir. Tanrıya dəyər, məmləkətə dəyər, dövlətə dəyər, dosta dəyər, qohuma, əqrəbəyə dəyər. Dəyər verib bura gəldiyiniz üçün hamınızı qucaqlayıb öpürəm. Və film dəyər vermişsiniz. Məndən təkcə pul göndərməklə deyil, özü gəlib. Şəxsən iştirak edib. Şəxsən iştirak edib. Və onların arasında sizin həmyerliləriniz Sayyanın iki məşhur övladı
Alek Səfərəliyev və Arif Kərimovdan ayrılır. Bəli. Və siz uşaqlıqdan dostluq edirsiniz. Mən Arif Səfərəliyev mən həm də instituta girməyimə köməklik eləyib yaxın, yol göstərir. Demək ki, yaş məndən böyükdür. İstiqamət verir. İstiqamət verir ki, bunu buna oxusun daha yaxşıdır. Bu yaxınları mənə deyir, get o şeyə bax, bu filmə bax, Qol Yostrov. Dedi ki, sən bir bax ona, Qol Yostrov. Sözləri azdır, amma çəkiliş Yapon filmidir. Qol Yostrov. Və siz də baxdınız. Getdim, baxdım, bu 3-4 dəfə baxdım. Və Alek müəllimin zövqü, o... Zövq. Arif Kərimovla biz orta məktəbdə bir yerdə oxumuşuq. Biz deyirik, az öncə Qrancikov epizodlar kralıdır. Arif Kərimov özü epizodların mahir ifasıdır. Ona ilk dəfə mən dedim ki, səni çəkəcəklər. Kinosuna qədər 83-cü ildə. Arif redaktor işləyirdi. Bilirəm. Özündən soruşarsan. Bizim verişdə danışıb bunu. Dedim, Arif, səni çəkəcəklər. Dedim, səni mozalana ya da çəkəcəklər, səni çəkəcəklər. Elə də oldu, həmişə deyir ki, o redaktor kimi işə düzəlmiş. Bilirəm, hə? Özə başqa sahədə təhsil almışdı. Tarixçidir də, böyük bir nəslin evladıdır. Mən uşaqlıq dostumdur. Bu kitabdan sizə Allah qoca verəcəm. Bəli. Arif müəllimin şəklini göstərim burada. Ora mən ən əziz adamları çağırmışdım. O da yimsən adamdır, özü çox məzəli adamdır. Məzəli yox. Biz onu tez-tez görürük. Olduğu kimi olan adam. Arif bu daha, mən də bu daha. Bəli, bəli. Aha. Şəkil var, şəkil var. Aha. O kitabda mən təbii ki, baxacam ona. Bugün ədəbiyyata gələn gənclər də var. Heç kəsin adını çəkməyəcəm. Aha. Mən artıq tövbə eləmişəm. Yaxşı mənada. Bir çox şeyə. Nə bir adamı tərifləyəcəm, nə bir adamı tənqid edəcəm. Bir adamı soruşmaq istəyirsinizsə, açın həmin adam haqqında. Bəli. Eşitdiyində təzə bir adam. Vurursan şeyə, onun bütün görüşlərinə baxırsan və ona olan xalqın ona verdiyi Münasibət. rəylərə baxırsan, bu adam səsin məlum olur. Bundan sonra mən 71 yaşında artıq heç kəs haqqında heç kəlmə söz deməyəcəm. Tövbə eləmişəm. Bəs Əsəmi Kürün ədəbiyyat aləmində yaxın dostları var. Sən bilirsən ki, mən tanınmış adamların, şairlərin əksəriyyətinə dostlarım, sevdiyim şairlər var, sevdiyim dostlarım var. Ad çəkə bilərik. Niyə çəkmirik? Oru çəkmək olar ad çəkmək. Mən özüm düşündüm. Bəli. Hamısı da mənalı söz gibi. Hamısı haqqında bu kitabda təbii ki var. Yox, mənim hamısı mənalı. Onlar sizin haqqınızda deyil. Arif Məlikov, Nəriman, Bəxtiyar Vahabzadə, Məmməd Araz, Xəlilzə Ulutürk, Elçin, Mövlud Süleymanlı, Nüsrət Qəsəmənli, Ramiz Rövşən, Vaqif Səmədoğlu, Afaq Məsud, Vaqif Bayatlı, Ödərtay kimi deyim. Hamısının mənalı dediyi sözlərin hamısından repliz vermişəm. Özü çap olunmuş. Bir də Mövludun intervüsündən götürmüşəm. Qalanlar hamısı çap olunub, vaxtına mənalı dediyi sözlərdir. Sizin şeirinizdən Bir daha bilirdi ki, bir danışırdı, Durdağa ki, Əsəmi Kür özündən çox razıdır. Böyle razı bir şey. Böyle dedim oğlum, mən özümdən razı deyirəm, mən özümdən arxayınam. bunlar ayrı şeyler. Bunlar ayrı-ayrı şeylərdir. Mən özümdən arxayın. Mən şeyləri bir çap elə, o bir dəfə danışmış öyle, altına imza qoyma. Çap elə, mən o qazanmışam. Biləcək ki, Əsəmi Kür'dür. Bəli, Azərbaycanda azdır elə bir şairlər ki, İmza ilə tanınan. İmzasız tanınan. şeirləri çap olunar, şeirləri qarışdırır, ay Vasif. İmzasız bütün şeirləri qarışdırırsan, hamısını, hələdən 10 şeir. Bəli. Azərbaycanda bir intervyuda demişəm, qoy sən də verilişində deyim. Hər şairdən 10 dənə şeiri götürürsən, atsız, qarışdırırsan, başa düşdün. Sonra başlayırsan, qarışdırırsan və sonra başlayırsan onları seçməyə. Deyirsən, bu Məmməd Arazdır, Bu Vaqif Bayatlıdır, bu Ramiz Rövşəndir, bu Musa Yadovdur, bu Bəxtiyar Vahabzadə də hətta orada gedir. İmzası da. Mən bir də
Məmməd Araz müəllimiz çap eləmişdi yol gəzisində. Bəli. Bir dəfə deyəndə 80 yol gəzisinin baş redaktörü işləyəndə. Məmməd müəllimi çap eləmişdim. Şəklini vermişdim özündən xəbərsiz. Məmməd müəllimin adını verməmişdim. Şəkli getmişdi, intervyu getmişdi, şeirləri getmişdi. Başa düşdü. Adı yox idi. Şu qanarları apardım, özüm aparım Məmməd müəllimə verim. Dedi, ay Səmid, mən adımı verməm səni. Məmməd müəllim, siz elə bir şairimizsiniz ki, mən bilərəkdən verməmişəm. Fotoğraf şairin də bir şəklini, sərkəlinin şəklini vermişdim. Şəhərin arxasından Məmməd Araz ailə vermişdim. Bizim elə bir şairimizsiniz ki, imzasız çap olunan şairimiz. Böyük şairsiz. Yox, böyüklükdən başqa. İmzasını hamı bilir, hamıya bəlli. Yox, şeirindən bilir də. Bu təbii ki. Məmməd Arazdır, bunun şeyləri budur. Başa düşdün? Az da Azərbaycan ilə şəhərlər və imzasız çap olunan. Deyir, sənin qayğına qallam, ey Əlahəzrət, Zaman. ürəyim bomba boş, Salam. boşluğa salam. Çox gözəl şeirdir. Bu şeirin bütöv versiyasını deyə bilərik. Versiyası budur. Bizim İncə Sənət Ünsünü gəldim 80 şeydən çıxandan sonra 84'ü gördüm ki bizim İnstitutun Karganov 13'ün Bəli. binası sökülüb, ikinci mərtəbədən bizim kafedre oldu sonra bizim vaxtımızda. Ora Timursun müəllimin kafedrasıydı o, hemen hatta. Oradan bir şey sallanır. Taxta. Mən o şeiri onda yazmışam. Sən qaydığa qallam ey əla həzrət zaman. Ürəyim bomboş, salam boşluğa salam. Ne qədər orada məna var, o bir dənə son cümlədir. Salam boşluğa salam. Boşluq, həm də boşluq idi. Və o binanın başına ya gəldiyini bildiyimə görə bir salam boşluğa salam. Çox gözəl şeirdir. Bir şeirinizdə öptüm əllərindən xatirələrin, Xanım İsmail Güzü Amahanı bəstəliyir. öptüm gözlərinə ayrılıqların. Deyəsən, baxmışam, deyəsən dinləmişəm. Çünki tanış gəldi məndən, dərhal tanış gəldi. Bir də sizin dilənçi şeiriniz var, məşhur. Hansı ki, bu yaxınlarda biz sizlə şəhərdə gəzəndə həmən dilənçi qarşımıza çıxdı. Qısa qalmış biri var idi, Dediniz ki, bu dilənçi, o personajlardan biri budur. Budur. O şeiri deyə bilərik, Yasin. Məmnuniyyət mi? Dilənçi şeiri Əl-Səmid Kürün qirayətində. Bütün dilənçiləri tanıyıram şəhərdə. Sən ki dilənçi deyilsən, anam bacım. Səni bugünə salam var. Utana əl açmısan, gözlərin yaşarıb sənin. Uşaq kimi dil açmısan, əllərin qısalıb sənin. Bəxtinə yolçuluq düşən anam bacım, üzünü gizlətməklə cibimdə sonuncu qəpiyim qalıb ağlaya-ağlaya verirəm sənə, sən Allah özünü ağlatma belə. Dərddən xəbərsizlər, kefdə damaqda, yanından maşınla şütüyüb keçir. Yayın bürküsündə, cırhacırında halva yananlar üşüyüb keçir. Əl açmağa qalıb sənin əlacın, boynunu bükmüsən yolumun üstə. Mən səndən kasıbam, ay anam bacım, özüm can verirəm yolumun üstə. Bütün kənd dilənçi, şəhər dilənçi, nəzir qutusudur, nazir qapısı, üzlərdə, gözlərdə nə həyabır, nə Allah qorxusu, bəndə qorxusu. Dilənir küçələr başdan ayağa, azan səsi ilə də dilənir şəhər. Yağış əvəzinə göydən pul yağa yığıla küçədən dilənçilər. Buradan haraya başalıb qaçın, dilənçi əkilib hər qarışına. Bir gün mən özüm də əlimi açıb, Tanrım, çıxacam sən qarşıma. Bu 85-ci il sentyabrın en dövrdə yazılan şeydir. Mən hələ o dilənçilər şəhərdədir.
Hətta belə Əslində Səməd Kürün şeirində belə bir cümlə var. Köhnə divar saatında kəfkirdə qızım yellənir. Necə gözəldir. Çox gözəldir. Ha mahnıda onu çıxardı bir. Yəqin o oturmayıb mahnıya. Hə, dedi kəfkir. Kentavr şeiri. Çox gözəl şeirdir, çox gözəl qarşılanmış şeirdir. Bu yaxında o kəfkir olunan həm də şeirin sənlə zəyləşmir. Bəli. Mən şeirimin, hər şeirimin özünün də taleyi var. Şimdi bir şey deyəcəm, səni də tiksindirəcəm. O bir gün ata ocağındadır, mahnıda eləyib bir gün doğma ocağında, mənimlə belə eləyib mahnıya salıb da, mahnı bal bankasına, həm də mənə orada padarka eləyib. Deməli, o şeirin kökündə divar saatı, kəfkiri divar saatı var da. Və mahnı bəstələnib olan günü həmən mənim qardaşım 3-cü mərtəbədə orada yaşayan qardaşım yıxılıb ayağı sındırdı. Vay vay, kesmiş olsun. Xəstə isrənləri çıxarmışıq. Səninlə də ona görə zəyləşəmdirdim. Onun bası yadı sınıb. Həmən o şeirin taleydi, həmən evi. Hamını yadıma saldım bir gün ata ocağında. Bir anda 100 il yaşadım. Bir anda 100 il qocaldım həsrətin küz bucağında. Titrədi atamın baş daşı, ürpəndi anamın əlləri. İndicə qırılıb dağılacaq baxdığın güzgü, titriyir yanağında göz yaşları, titriyir qızımın telləri. Bir anda 100 il yaşadım, gördüm vaxt geri fırlanır, önümdə zaman dinlənir. Köhnə divar saatında kəfkirdə qızım yellənir. Titrəyə-titrəyə qalxdım ayağa. Dilimdən bir kəlmə sözlə çıxmadı. Öpdüm əllərindən xatirələrin, öpdüm gözlərindən ayrılıqların. Bir anda 100 il yaşadım həsrətin küz buzağında. Bir anda 100 il qocaldım ilin gülün bıçağında. Şeirin taleyinə bax. Bəli. Sirədən ürpəndi anamın dilləri, mahnı təsdiq olunan gün mənim qardaşım kəfkirli bina şeydən elə bir şey deyib, niyə kəfkiri çıxarmışsınız oradan? Saat orada daxil. Taledir, hər şey tale. Hə, belə. Əslində söhbətimiz sona doğru yaxınlaşır. Mənim orada konkret suallarım var, konkret cavablarla. Hə. Ümumiyyətlə bir fikir bildirmək istəyirəm. Grigori Gorin var idi, dramaturq. Çox yaxşı dramaturq və onun ssenarilərinə Eldar Riyazanov film çəkib, bir neçə rejissor onunla işləyiblər. Max Zakharov film çəkib. Və orada Filmlərin adı nə? məsəl üçün Baron Münchhausen, Baxmamışam ona. Oleg Yankovski başroldadır. Baxmamışam, təəssüflər olsun, baxmamışam. Sevginin formulu filmi var. Lyubov formulu. Zakharov'un. O da orada bir şey Baron Münchhausen'də ki axırda bunu topa qoyub atmaq istəyirlər, öldürmək istəyirlər. Orada bu gəlir, bu mənfi insanlara ki bunu öldürmək istəyirlər. Onlara baxır, deyir ki, o da maraqlı bir fikir söyləyir. Ağıllı üz ifadəsi hələ ağıllılıq əlaməti deyil. Yer üzündə bütün mənfi hadisələri məhz bu üz ifadəsi altında eləyirlər. Sizcə belədirmi? Mənfi hadisələrin kökündə bəzən ağıllı üz ifadəsi dayanırmı? İfadəsi bilsən necədir? Oxşadılar da belə görürsən. İnsanı niyəsə oxşadılar. Əslində məndə bir şeir var. Buna aid. Ona aid yox, bütün şeirlərdə var. O qırışla bağlı kitabda mənə yazıb, Əlsən dilində qırışlar mənim nədir, nədir. Alnımın qırış yerindən taleyin çaparı keçir, bu yurdun su hər yerindən bir ölüm qatarı keçir. Elim o qan tərisində, anam o qan tərisində. O şeiri də deyim. Gözəl şeir deyim. Burada var mı? Hamısında var. Orada yox, bu kitabda var. Bəli. Əqrəbləri itmiş
saat kimiyəm. Vaxt ölür, çökür içimdə. Cin çapmış at kimiyəm, qantar içindəyəm anam, qantar içində. Zaman dolaşıq, nər qovğasında, şeytan mələk davasında ürəyim əlimdən gedir, çırpınır qollarım qoynumda, günüm qantar içində anam, gecəm qantar içində. Bu əlim, bu da lal dilim, sözü xəmir kimi yoğuran dilim, cadar, dilim, söz əkib bezərən dilim, dilim qantar içində anam, sözüm qantar içində. Alnımın qırış yerindən taleyin çaparı kesir, bu yurdun süər yerindən bir ölüm qatarı kesir, elim qantar içində anam, obam qantar içində. Toxtayıb səbrimdən asıldım, buğulanıb ruhumdan asıldım, can hani qəbrimə qısıldım, öldüm qantar içində anam, söndüm qantar içində. Möhtəşəm, möhtəşəm. Bunun ardından Kentavr deyə bilərik. Mən Kentavr da deyəcəm, çünki Dilənçidən sonra o şeir yazmışdım. Kentavr yazmışdınız. Kentavr yazmışdım 95-də. Məndən sonra yazıblar, 70 nəfər. 70 nəfər. 2005-də. Kentavr? O kimi nəsə, qoy bunu deyim, Kentavr deyərəm. İntihar etmədim, sıx zəmilərdə, yaşıllıqdan qorxdum. Boynuma kəndir salmadım yarı zirzəmilərdə, qaranlıqdan qorxdum. Bütün içkiləri zəhər tək datdım və atdım. Məndən bom iş çıxmadı. Kirayə evimin kifli havasında bir gülləm çatmırdı sıxam alnıma. Biraz gün işığı qorxuzdu məni. Bir gündə körpəmin qəfil gülüşü. Aşağıdan yuxarı baxırdım hamıya. İndi göyün 7-ci qatındayam, yuxarıdan baxıram aşağıya. Güllüver Əl-Səmid, keyfi necədir? Kinderdən çıxan oyuncaqlar kimi görünür sənə həyətdəki maşınlar. Qarışqalar kimi qaynaşır, ora-bura tələsən adamlar. Bu qarışqa adamlar fil yükü daşıyırlar səhər başdan. Yuxarıdan baxanda görürsən hərə öz iş gücündədir. Başını qaldırıb göyə baxan yox, biraz yuxarıda məni görən yox. Mənim pəncərəmdə yanan işığı göydə ulduz bilib daha hürən yox. Biraz yuxarıda səhər çox yaxınam indi ilahi. Qorxuram yıxılam, başım fırlanır, incə özümü atacam yerə. Şeytan əl eləyir, gör necə aldadır məni aşağıdan. Nə yaxşı, oğlum səsləyir. Ay ata, kiminlə danışırsan səhərdən, o kimdir çağıran sən aşağıdan? Möhtəşəm. Əsəb bəy, bu ilə çox gözəl poeziya aləmindəyik və fərqli şeirlər dinləyirik. Şeylər Elə bunu ardınca Kentavrda deyək və sonra son sualları verim. Son sual. Dərdin arxasınca dörd nala çapan, bədəni at, başı adam. Bu yarı at, yarı adam, qaçmağa hallı adam, hara gedir yaradan. Sözünün dalında dağ kimi durub, hər gün bu sevda ilə döyüşə gedir. Dalına atdığı şələyə baxmır, xəndəyə yıxılmır, tələyə baxmır, özü ilə söyüşə gedir. At kimi yeriyir qəmin üstünə, çapır, örnala çapır. Hara gedir, qəm gətirir. Bir gün çörək tapır, bir gün də tapmır. Mercedes gözəllər keçir yanından. Vaxtı yox onlara gözlü baxa. Faytona qoşulmuş ata boylanır. Bu yarı at, yarı adama ana boylanır, ata boylanır. Kentavr şəhərdən başaça bilmir. Dəyənək qorxusu çıxmır canından. Bu köskün Kentavr, qaçqın Kentavr polisin əlindən qaça da bilmir. Bu qovur, o qovur. Göydə Allah qovur, yerdə bəndəsi. Kəpənək yuxusu qaçıb gözündən hərə küçə gedir onun külləsi. Hara qaçırsan? Kentavr. Kimdən qaçırsan? Kentavr. Başın bədənindən ayrı, bədənin başından ayrı. Özün özündən qaçırsan.
gedirsən qəmin üstünə söyüşə, yaşamaq üçün, ölməmək üçün atlar örüşə gedir, kentavrlar döyüşə. Bravo. Sağ Çox ol. gözəl şeydir. Sən orada fikir verdin ki, eyni vaxtda yazılmaq. Mercedes gözəllər o bir şeirdədir. Orada sən eyni vaxtın şeirləridir, Eyni dövrdə. eyni ilin, Eyni ilin. Aylar fərqli ola bilər. həftələr. Həftələr. Özünüzə ən çox verdiyiniz sual nədir? Ümumiyyətlə, özünüzlə söhbət edirsiniz. Özümə çox sual vermişəm. Amma bu dəfə mən Xəyyamın başdaşına yazılan Mazandaran pələngində oxuyuruq o. O çox xoşladığım ilgi. Bir baba gönlüm vəhanə gəldi, mənə binəni vəhanə gəldi. Sənsiz də dünyanın işi keçərmiş. Əcəba. Nə? Xəyyam, sən nə üçün dünyaya gəldin? O həmən ovqatdan öz sözümdə olmadı. Yəni, mənsiz də dünyanın işi keçərmiş, əcəba nə üçün cahana gəlir? Əcəba deyir də orada. O filmdə onu dəyişiblər. Xəyyam, sən nə üçün dünyaya? Əcəba, sən üçün. Yəni, bunu daha çox verirsiniz. Bunu vermirəm, o ovqatda oluram, axır vaxtda. Ovqat elədir. Qadınlarda ən çox nəyə qiymətləndirirsiniz? Hansı keyfiyyətləri? Qadınlar çox dərin mövzuda, əsərdir. Hamı sevgidən dolmuş, hamı sevgiyə möhtacdır. Qadınlardan sevgi gözləyir adam. Sözün əsl mənasında sevgi. Bəs kişilərdə hansı keyfiyyətlər daha çox olmalıdır? Bilirsən, çox verilmiş sualdır. Çox verilməmiş sualdır əslində. Yox, verilmiş... Çox şahəli cavab var. Çox şahəli yox. Bilirsən necə deyil? Kişilərdə? Ki, Bəli. ən çox zəhət yalandan uzaq. Əla. Yalandan uzaq ol. Dostluq nədir? Dostluq nədir? Dostluq təkcə insan insan doğma balası ilə dost ola bilər. Anası ilə də dost ola bilər. Çalışmaq lazımdır ki, ata-la da, ana-la da. Dostluq. Yoldaşla da dost. Mən o bir fikir verdim, qızımla o qədər yox. Mən oğlumla həm də dostam. Fikrim başa düşdüm. Toyda da dost. Vətən nədir? Bu vətən tütün kimidir. Tüstüsünü çəkəsən sinənə. Bu vətən qənd aslanı ağır-ağır çökəcək sinənə. Bu məmləkət dərd yığınağı, açılmayan qəm yumağı. Gözlərim qan çəkib vətən, yavaş-yavaş öyrət mənə qan yumağı. Əllərim üzümü tutur, ayaqlarım səndən gedir. Ürək qoymur gedən vətən. Tütünə öyrəşən təki, bu da bir vərdişdir vətən. Mən səni sevə bilmədim, sənə öyrəşdim vətən. Gözəl cavab. Şeirlə gözəl cavab. Bravo. Azadlıq nədir? Bizim də bir şeirimdən misal gətiriblər. Qorquda bir şeirim var. 90'da yazılıb və çap olunub. Sən belə də olmalıydın. Azadlıq meydanında anasının bətrində yumruq qaldıran oğlum. Belə də olmalıydın. Beşiğinin başında Azərbaycan himnini laylay kimi işlib ayağa qalxan oğlum. Gözəl. Oğlum Qorquda. Elə bu suala həm də cavab olur. Hədəf cavabdır da. Valentin Qaftın, az öncə danışmışdıq, bir şeiri var, itkilərlə bağlıdır, amma mən şeirin məzmununu deyəcəm. Məsəl üçün, Qaft deyir ki, telefon kitabçasında dostlar get-gedə seyrəlir, yəni dünyalarını dəyişirlər və artıq onların nömrələrinə zəng vuranda yadlar cavab verirlər. Bellini də var da. Var. Bu şəhərdə dostlar azalır, tanışlar azalır. Deməli, ölüm yaxınlaşır. Bellini. Bəli. Bellini. Bəli. Orkestr.
Qafdakı Qafda onu oxuyub hə, oradan gəlir. içkilər necədir? İçki hissi yaşamaq. Deməli, mən telefon nömrəsindən indi baxa bilərsən, ölən dostlarımın telefonunu silmirəm. Yəni Ağıl Abbas da dedi ki, mən də silmirəm. Yox, silmirəm də, qəribə şey. Sağ ol, mən silmirəm. Onlar məsələn, niyə gördün, həmən telefonun adama zəng gəlir. Bilirsən ki, oğlu deyil, Doğmalardır. doğmaları əzizləridir. Söz soruşacağım, elə ki, fikrin sonluğunu siz deməlisiniz. Cümlənin sonluğunu tamamlamalısınız. Əgər müharibələr olmasaydı, Adamlar nə işlə məşğul olardılar? Belə deyil. yaşamaq ona görə lazımdır ki, Həm də görəsən ki, kimin axırı nə oldu? mədəniyyət və ədəbiyyat ona görə lazımdır ki, Hamı ora qayıtsın. həyatın müəyyən məqamlarında anladım ki, Ömrü boş-boşuna yaşamamış. insan kamilliyə yetişmək üçün Hərdən özü dəlliyə də vurmalıdır. Əla. Ömür nədir? Bilmirəm hansı yazsınındır. Ömür, gəlsən Fikrət Qocanındır, gəlsən Rəsul Zahirli yazdığı şeylərdir, gəlsən. Ömür qara kömür kimi bir şeydir, yazılır, qurtarır. Onu da. Bəs ölüm nədir? Əslində ölüm yoxdur. Həqiqətən. Bir başqa hala keçirirlər. Ölüm yoxdur. Yer dəyişmə var. Mən o balanın toyunda 20 il görmədiyim qovumlar gəlmişdi. Sən oradaydın da toyda. Bəli. Mən elə getdik o qoyumunu heç bir yerdə deməmişəm sənə deyim. 20 ildir məni görmürlər. Ayrılmış o da bu. Onlar Bəli. ayrı. Heç bir hamısı ilə mehriban görüşdüm. Hamısı körəlmişlər. Mən elə bildim o dünyada yox. O dünyada bunlara deyirəm, gördünüz mən deyən oldu. Mən yenə balalarımla ailə də qurmuşam, yemişəm, amma balalarımla bir yerdə oynadım. Oy keçirdim, görsən kimlər var. Bəli, bəli. Mən buam. Və orada utanan, məndən gəlib üzr istəyənlər də oldu. Biz filan vaxt dedim ki, keçib mən hamımızı. Mən elə bildim ki, o ruh filmində kimi, o dünyada onlarla görüşürəm, həqiqi deyirəm. Belə, mən elə bildim o dünyada yox, onlara deyirəm ki, bəli, mən ömrümü balalarımla yaxşı keçirdim. Bu da mənim balalarımın toyu. Həqiqi deyirəm ha. Hətta Riyazanovun filmində var, o fleyta üçün unudulmuş melodiya. Ahirətdə hamı gözləyir növbəsi. Filatov çəkilib başında. Ona çox gözəl verir, ahirətdə çox gözəl verir. Hamı məhkəmə gözləyir və bu gəlir, bu da günahkar ruhdur da. Gəlir, görür ki, atası, anası orada otururlar, kədərli baxırlar. Deyir, mən istəyirəm, anası ki, mən istəyirəm səni qucaqlayam, amma qucaqlaya bilmirəm. Deyir, niyə ana qucaqlaşır? Deyir, yox, sən deyir, bizi tamamen unutmuşsan. Nə ölüm günümüz yadında deyil, nə doğum günümüz. Amma yəni demək ki, sənin missiyan davam etməlidir, ölməməsi üçün qucaqlanmalar ona. Çox gözəl çəkib. Əlsəmdən çox gözəl aldı söhbətlərimiz. Mən indi sizə hədiyyələrimizi veririk. Hədiyyəm Əlsəmid Kürə. Onun çox sevdiyim şəklidir və istəyirəm ki, bu onun həmişə stolun üstündə olsun. Sağ olayım, sağ. Buyurun. Xəbərim olmuyor bunu çəkilsin. Bunu Orxan çəkib də. Orxanın da, Orxan. Çox gözəl şəkildir və mən istədim ki, bunu Əlsəmid mənə həmişə evimdə... Mən onu doğrudan böyütmək istəyirdim, bu şəkli. Hətta istəyirdim ki, onu rəsm eləsinlər. Sən bunu eləmişsən, sağ ol. Buyurun. Və bir də istəyəcəm ki, siz mənə, bax bu şəklimizə, arxada bir fikir yazasınız. Avtograf kimin? Çox sağ ol. Mən doğrudan bu şəkli çox sevdiyim şəkildir. Çünki xəbərim olmadan çəkib bu şəkli. Bəli. Siz orada çox ifadəli, üzdə cizgilər danışır o şəkildə. İndi mən Əlsəmid Kürə Nə qəşəng oldu ya bu. çox gözəl. Mən Əlsəmid Kürə kitab vermədim, çünki o artıq bu kitablar onda var. Mən oxumuşam onları. Bəli. Öz Azərbaycan yaxşı kitablarıdır. İndi Əlsəmid Kür mənə hədiyyə verəcək. Deməli, bir bunu yazsın. Aha.
Bu da Səməd müəllimin mənə xatirəsi. Çox gözəl. Gül. Ha, təşəkkür. Onun bir surətini çıxardıb verəsən, kitabda verəcəm. Bizim bu kitabım gedəcək, bu yaxında böyük bir kitabım gedəcək. Memuarlar. Memuarlarda onu verəcəm. Növbəti hədiyyəsi isə Səməd müəllimin, bu da həmən bizim deməli bu yaxında Səməd müəllimin oğlunun toyu oldu, Qorqudun və orada çox doğma adamlar var ki, bir masada əyləşmişdik. Mən bu şəkli ona görə sənə verirəm ki. Orada bir şəkildə mən yoxam, amma doğma adamlar var. Yox, sən oturmuşsan burada. Onlar özbəüz. Onlar da sənin istədiyin iş yerinin adamlarıdır. Dostlarımızdır. Qoy səndə də olsun. Bu kitabda gedəcək məndə, şəkil məndə var. Göstərək. Məsələn, orada tutun. Asmaq yeri də var. Alek Səfərəliyev və Əlisa müəllim. Mənim ən çox sevdiyim qardaşlarımdır. Cabbarov. İttifaqın katibləri. Şura İttifaqın katibləri. Biri ilə 65 ildir tanışam. 65 yox, 68 ildir. Çox gözəl. Əsəbəm, çox sağ olun. Çox gözəl görüş oldu. Mən təşəkkür edirəm gəldiniz və buradan bu kafeyə, Obraz kafesi çox gözəl ovqat bəxş elədi bizə. Çox mən sevindim bu. Dostumuz Vəfa Zeynalovaya mən təşəkkürümü bildirirəm ki, bax Vəfa bu məkanda bax bu şəkillərlə bu sənətkarları yaşadır və burada görüşlər keçirilir aktyorlarla və o bunu təşkil edir. Yəni çox sağ olsun. Həqiqətən mən özüm də iştirak edirəm. Böyük bir işdir. Çox böyük bir işdir. Vəfa sənə öpürük. Çox sağ ol deyirik, təşəkkür edirik. Çox sağ olun Əsəd müəllim. Sizə təşəkkür edirəm. Verdim sənə. Sağ olun. Sağ ol. Sağ olun. Sən belə doğulmalıydın. Azadlıq meydanında anasının bətnində yumruq qaldıran oğlum. Görək. Gözəlliyə bax. Belə də olmalıydın. Beşiyinin başında Azərbaycan himni, laylay kimi işləyib, ayağa qalxan oğlum. Bu şeir dedikdiniz mi? Hə, dedik. Yəni belə şeylər var.